Daha sabah ise öz nəticəsini gözləyir. Dəfələrlə müxtəlif turnirlərdə yüksək pilləri qazanıb. Növbədə isə indi Salome Pajamadır. Salome Pajamanı da izlədik, Gürcüstan gimnastı, həm yerlisi Ketivan Arbolişvili də əslində yüksək nəticəni göstərə bilmədi və böyük ehtimalla Salome Pajamanı da eləyəcək olacaq, amma və indi bizə Salome Pajamanı nəticəsi açıqlanır, Cərmə xalı dağıldı, gözləndiyi kimi 30-cu pillədədir.